Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Narkotik qaçaqmalçıları sərhədçilərə atəş açıb. Nəticədə xəsarət alanlar var. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Bildirilib ki, fevral ayının 21-i saat 01:05 radələrində xidmətin sahil mühafizəsinin Cənub Regional Şöbəsinin Kələdəhnə Sahil Nəzarəti Bölməsinin xidmət ərazisində Şah Ağacı kəndinin cənubunda sahildən təqribən 40 metr aralı məsafədə içərisində 2 nəfərin olduğu Mitsubishi Pajero markalı 10 RS 565 dövlət nömrə nişanlı avtomobilin əraziyə yaxınlaşması, avtomobildəki şəxslərdən birinin düşərək özünü şübhəli aparması və ətrafı müşahidə edərək yolluqda gizlədilən bir ədəd səni götürməsi sərhəd nariyatının diqqətini cəlb edib. Nariyadın dayan əmrinə tabi olmayan şübhəli şəxslər ərazidən kisəni götürüb avtomobilli hadisə yerindən uzaqlaşmağa cəhd edərkən saxlanılıblar. Onların Astara rayon sakinləri 1978-ci il təvəllüdlü Ağayev Qurban Fərhad oğlu və Ağayeva Gülşən Vaqif qızı olmaları müəyyənləşdirilib. Saxlama zamanı əvvəllər narkotik vasitənin istifadəsinə görə məhkum olunmuş Ağayev silahlı müqavimət göstərərək üzərində olan travmatik tapançadan bir neçə dəfə atəş açaraq sərhəd nariyadının iki üzvünə yüngül xəsarət yetirib. Ərazidə xidmət aparan nariyad tərəfindən havaya xəbərdarlıq atəşi açdıqdan sonra dərhal təxirəsalınmaz tədbirlər həyata keçirilib. Hərbi qulluqçular şücaət və yüksək peşəkarlıq göstərərək cinayətkarı saxlayıblar. Hadisə yerindən götürülən kisəyə baxış keçirilərkən içərisindən ümumilikdə 16 kilogram 965 gram narkotik vasitə, 4 kilogram 85 gram marixuana, 9 kilogram 920 gram tiryək, 2 kilogram 90 gram metamfetamin və 870 gram heroinə bənzər maddələr aşkarlanıb. Fakt üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir. Qax rayonunun Qum kəndi yaxınlığında dağ meşə ərazisində baş vermiş yanğının söndürülməsi istiqamətində Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti tərəfindən müvafiq tədbirlərin görülməsi davam etdirilir. Nazirlikdən verilən məlumata görə mürəkkəb relyefli dağlıq ərazi və küləkli hava şəraiti səbəbindən yanğının söndürülməsi prosesinin mürəkkəbləşməsinə baxmayaraq yanğın söndürənlərin səyi ilə yanğın məhdudlaşdırılması mümkün olub. Hazırda tam söndürülməsi istiqamətində təxirəsalınmaz tədbirlər davam etdirilir. Ki, əsasən əl əməyi ilə həyata keçirilən yanğınla mübarizə tədbirlərində Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri ilə yanaşı Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Meşə Təsərrüfatı Mərkəzinin əməkdaşları və bir qrup yerli sakinlər də iştirak edir. Milli Məclisin üzvü Tahir Mirkişili erməni həmkarına yersiz danışdığına görə söz verməyib. Bu barədə Mirkişili öz Facebook hesabında yazıb. Enerji Komitəsinin iclasına sədirliyi Azərbaycan edirdi. Ermənistan deputatına söz vermədim, yersiz danışırdı. Şikayət edirdilər ki, gör nə günə qalmışıq ki, İrəvanda sədr Azərbaycanlıdır. Bizə də söz vermir çıxış etməyə. Yadıma düşdükcə özümü də gülmək tutur. Dövlətimiz və prezidentimiz var olsun deyə o qeyd edib. Fevralın 21-də işğalçılar Donbasda atəşkəs rejimini 84 dəfə pozub. Ukrayna kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, atışma nəticəsində 2 Ukraynalı əsgər həyatını itirib, 12-si isə yaralanıb. Bildirilir ki, qarşı tərəf müxtəlif çaplı silahlardan, qumbara atan və artilleriyadan istifadə etməklə atəşkəsi pozub. Yaralılar müxtəlif dərəcəli bədən xəsarətləri ilə tibb müəssisələrinə yerləşdirilib. Birləşmiş Qüvvələr Komandanlığı həlak olanların ailəsinə və yaxınlarına
qurbanlarına dərin hüzünlə başsağlığı verib. Gün ərzində Rusiya Federasiyasının silahlı qüvvələri tərəfindən 3 qanun pozuntusu qeydə alınıb. Qeyd olunur ki, onlardan ikisi Minsk razılaşmaları ilə qadağan olunmuş silahlardan istifadə etməklə baş verib. Bizim və dövlətimizin tarixlə bağlı uzun-uzadı mühasirələr oxumağa vaxtımız yoxdur. Buna görə də keçmişdən danışmayacağım. Mən sizə reallıqlar və gerçəkliklər haqqında danışacağım. Bu sözləri Ukraynanın prezidenti Vladimir Zelenski xalqa müraciəti zamanı deyib. Rusiyanın hərəkətlərinə baxmayaraq, Ukraynanın beynəlxalq səviyyədə tanınmış sərhədləri eyni qalacaq deyə o əlavə edib. Özlərinin müstəqilliyini elan edən dırnaqarası respublikaların tanınması Rusiya Federasiyasının Minsk sazişindən çıxması deməkdir. Dövlət başçısı qeyd edib ki, Ukrayna Normand dörtlüyünün fövqəladə zirvə toplantısı təşəbbüsü ilə çıxış edib. Rəsmi Kiyev ATƏT-in xüsusi monitoring missiyasının tam formada fəaliyyətində təkid edir. Onun sözlərinə görə Kiyev siyasi diplomatik nizamlanmaya sadiqdir və təxribatlara tabe olmayacaq. Ukrayna heç kimə heç nə verməyəcək deyə dövlət başçısı əlavə edib. Qeyd edək ki, Rusiya 2014-cü ilin fevralında Ukraynanın Kırım Muxtar Respublikasını ilhaq edib. Bundan sonra Ukraynanın Donbas bölgəsində hərbi əməliyyatlar başlayıb. Nəticədə Donetsk və Lugansk vilayətləri separatçıların nəzarətinə keçib. Döyüşlər Ukraynanın silahlı qüvvələri və Rusiyanın dəstəklədiyi qondarma Donetsk və Lugansk respublikalarının silahlıları arasında gedib. Rəsmi Moskva döyüşlərdə iştirakının olması ittihamını rədd edib. Daha sonra 2020-ci ilin sonundan başlayaraq Ukrayna və Rusiya arasında münasibətlər daha da gərgin başlayıb. Donbasda təmas xəttində atəşkəsin pozulması mütəmadi xarakter alıb. Amerika Birləşmiş Ştatları başda olmaqla Ukraynanın müttəfiqləri hərbi və maliyyə cəhətdən rəsmi Kiyevə yardım etsə də, münaqişəyə birbaşa müdaxilə etməyəcəklərini vurğulayıblar. 2022-ci ilin fevralın 21-də Rusiya prezidenti Vladimir Putin xalqa müraciət edərək Ukraynanın Donbas ərazisində yaradılan iki qondarma respublikanı tanıdığını bildirib. O bununla bağlı fərman imzalayıb. Qərb ölkələri, o cümlədən Türkiyə və Gürcüstan Ukraynanın bu addımını pisləyib və onun beynəlxalq hüquqa zidd olduğunu açıqlayıblar. Azərbaycan da daxil olmaqla BMT üzvlərinin mütləq əksəriyyəti Kırım yarımadası və Donbası Ukraynanın ərazisi olaraq tanıyır. Rusiyanın Donetsk və Luganskı tanıması qərarını qəbul edilməz hesab edirik. Bunu Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan deyib. Biz tərəfləri sağlam düşüncədən və beynəlxalq hüquqdan istifadə etməyə çağırırıq. Qara dəniz ölkəsi olduğumuz üçün çoxlu ehtiyat paketləri yaradılmalıdır. Artıq bu tədbirləri görürük və həyata keçirmişik. Əgər həm BMT Təhlükəsizlik Şurasının üzvləri, həm də digər ölkələr razılaşarsa, biz Zelenskinin BMT Təhlükəsizlik Şurası Türkiyə, Almanya, Ukrayna birgə zirvə toplantısı təklifini qəbul edəcəyik, deyə Ərdoğan bildirib. İrəvanda səfərdə olan Azərbaycan parlamentinin deputatlarına qarşı ermənilər etiraz aksiyası keçirir. Aksiyada Paşinyan və Azərbaycan əleyhinə şuarlar səsləndirilir. Həmin görüntüləri təqdim edirik. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 23-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir olacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər bəzi yerlərdə duman və çiskin olacaq. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-5, gündüz 9-13 dərəcə, Bakıda gecə 3-5, gündüz 11-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 764 mm Vəstunu, nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Lakin gündüz bəzi dağlıq ərazilərdə yağıntılı olacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Mülayim qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 2-6, gündüz 13-18 dərəcə, dağlarda gecə 0-5, yüksək dağlıq ərazilərdə 8 dərəcə edək. Şaxda gündüz 7-12 dərəcə isti olacaq.
Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.